Rəhim və Rəhman Allahın adı ilə. Nur olan Allahın adı ilə. Nurun nuru olan Allahın adı ilə. Nur üzərindən nur olan Allahın adı ilə. Bütün işləri idarə edən Allahın adı ilə. Nurdan nur yaradan Allahın adı ilə. Nurdan nur yaradan Tur dağının üzərində, müqəddəs kitabda, Tövratda, açılmış vərəqədə yazılan kimi öz ölçü və miqdarında bilikli peyğəmbərə, Həzrət Musaya nuru vəhyi endirən Allaha həmd olsun. İzzəti ilə xatırlanan, fəxrlə tanınan, həm xoşluqla möminlər tərəfindən, həm də ikrahla kafirlər tərəfindən şükür olunan Allaha həmd olsun. Ağamız Məhəmmədə və pak nəslinə Allahın salavatı olsun. Rəvayətin sonunda Salmani Farsi Allaha and içir ki, mən bu duanı Məkkə və Mədinə əhalisindən qızdırmaya tutulmuş 1000 nəfərə öyrətdim. Onların hamısı duanı oxuyandan sonra Allahın izni ilə şəfa tapdı.